Bakıda Türkdilli Dövlətlərin Əməkdaşlıq Şurasının İqtisadiyyat Nazirlərinin ikinci görüşü keçirilib. Tədbirdə Türkdilli Dövlətlərin Əməkdaşlıq Şurasına üzv ölkələrin İqtisadiyyat Nazirləri, qurumun baş katibi Halil Akıncı, həmçinin üzv ölkələrin dövlət qurumlarının və özəl sektorun 100-ə yaxın nümayəndəsi iştirak edib. İqtisadiyyat Nazirlərinin ikinci görüşü Bişkekdə keçiriləcək növbəti zirvə toplantısına hazırlıq məqsədi ilə təşkil edilib. Bu Ekonomi Bakanları Konseyinin ikinci toplantısıdır, Bakıda yapılır. İlk Ekonomi Bakanları Konseyi Astana'da toplandıktan sonra çalışma grupları, işçi grupları kurulmasını kararlaştırıldı. İşçi gruplarının görevlerini, işçi gruplarının aramızdaki ticaretin, ekonomik ilişkilerin gelişmesine engel olan hususların tespit edilip ortadan kaldırılması, öte yandan da ekonominin geliştirilmesi için yapılması gereken işler konusunu tartışmak ve karara bağlayıp bakanlara sunmak. Bakanlar da çalışma gruplarının bu raporlarını değerlendirip, teknik raporlarını değerlendirip daha sonra devlet başkanlarına bir tavsiyede bulunacaklar. Azərbaycan İqtisadi İnkişaf Naziri Şahin Mustafayev bildirib ki, Türkdilli Dövlətlərin Əməkdaşlıq Şurası çərçivəsində təşkilata üzv ölkələr uğurla əməkdaşlıq edir, bir-birinə dəstək göstərir. Dünya iqtisadiyyatında böhran prosesinə baxmayaraq, Türkdilli Dövlətlərin Əməkdaşlıq Şurası ölkələrində sabit iqtisadi artım müşahidə olunub və bu ölkələrin toplam ümumi daxili məhsulu 1 trilyon dolları ötüb. Təsadüfü deyil ki, Azərbaycanın təşəbbüskarı olduğu transmilli layihələr bugün regionun, o cümlədən Türkdilli ölkələrin iqtisadi inkişafına töhfəsini verməkdə. Bakı-Tbilisi-Ceyhan Neft, Bakı-Tbilisi-Erzurum qaz kəmərləri layihələri regionun enerji xəritəsini zənginləşdirib və Xəzər dənizinin təbii ehtiyatlarının Avropaya nəqlinə şərait yaradıb. Görüşdə Türkdilli Dövlətlərin Əməkdaşlıq Şurasının işçi qruplarının iclaslarının yekunlarına dair təqdimatlar keçirilib, Bişkekdə keçiriləcək zirvə toplantısına hazırlıq məsələləri müzakirə olunub.